Azərbaycan xalqının şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin keçirdiyi mətbuat konfransında ordu quruculuğu ilə bağlı çox vacib məqamlar var idi. Verilən sualların bir neçəsində bu məsələ ilə bağlı əsas tezislər keçdi və bəlli oldu ki, müharibədən əldə etdiyimiz təcrübə, müharibədən sonrakı ordunun vəziyyəti tamamilə başqa formada təqdim olunur. Başqa sözlə desək, ordumuz yeni mərhələyə keçir. Modern orduya sahib olmalıyıq. Bu özündə nələri ehtiva eləyir? Elə bu istiqamətə danışmaq niyyətimiz var. Hərbi ekspert Ədalət Verdiyev, bu gün Real TV-dədir. Əziz mənim hər vaxtınız xeyir-xoşbəxt. Hoş gördük. Əziz mənim ölkə prezidentinin məs xarici və yerli jurnalistlər üçün verdiyi mətbuat konfransında çox maraqlı məqamlar var. Təbii ki, bizə maraqlı gələn məqamları nəzərdə tuturam. Silahlı qüvvlərdən söhbət gedir. Birincisi Məs biz müharibədən sonra nələri əldə etdik və əldə etdiklərimizin müqabilində ordumuz hansı istiqamətdə gedər? İnkişaf prosesi hansı istiqamətdə gedəcək? Düzdür, ölkə prezidenti dedi. Ümumi formada Türk modelini götürürük, daha güclü ordu yaradırıq. Amma bunun müəyyən məqamları var. Və o məqamları bilmək istəyir. Alda etdiklerimizi bir neçə dəfə biz toxunmuşuq. Təbii ki, birinci ərazilərimizin azad olunması ordumuzun əldə etdiyi ən böyük nailiyyətdir. Eyni zamanda Azərbaycan ordusu bu müharibədə əldə etdiyi nailiyyətlə bir hərp tarix, hərp sənəd tarixinə bir neçə yerdə öz ismini ilk dəfə həm də böyük hərflərlə ilk sırada yazırdı. Müasir e, müharibə mövzusu, pilotsuz uçan vasitələrin mm -hmm. kütləvi istehsalı, e, bəziləri e, sürü halında da mm -hmm. istehsal e, istifadəsinə İstifadəsin. dair fikirlər səsləndirir. Sonra artilleriya vasitələrinin həm reaktiv, həm dartılan artilleriyanın hava pilotsuz hava vasitələsi ilə atəşinin nizamlanması, korrektirovka və s. bu məsələlər sonra Şuşada olan xüsusi təyinatların və s. bunlar bir ilklər idi. Yəni dünya hərbi tarixinə yazıldı. Bu işin bir tərəfi. Digər tərəfi gələcəkdə nə olacaq? Hə. Təbii ki, ordunun ordu canlı bir orqanizmidir. Biz e, yaşadığımız region e, heç bir zaman bizi zəif ordu saxlamağa imkan verməyəcək. Bu bir mənalıdır. Ona görə yox ki Azərbaycan miltəriz bir dövlətdir. Sülh istəyiriksə biz güclü orduya sahib olmalıyıq ki, kimsə bundan sonra Ermənistanın elədigi səfrlərə yol verməsin. Birinci məqsəd Hı -hı. budur. Ordunun güclü olması isə müharibə də göstərdi ki, biz Türkiyə ilə birgə təlimlərdə, NATO ilə deyil, Türkiyə ilə birgə təlimlərdə və Türkiyə daxil olmaqla digər NATO-ya meylli olan dövlətlərlə əməkdaşlığımıza daha çox üstünlük verdik. Yəni döyüş silahlı mübarizə metodlarının tətbiqi baxımından Azərbaycan mümkün qədər Sovet doktrinasında göstərilən məqamlardan NATO tərəfə meylləndi. Biz buna indi başlamamışıq. Biz 97-ci ildə Şohnaminə tərəfdarçılıq proqramından artıq NATOya tərəf meyllənmişdik. Lakin Azərbaycan birtərəfliliyi qorumaq məqsədi ilə nə tamamilə MDB-dən uzaqlaşdı, nə də NATO-ya daxil oldu, amma hər iki tərəfin müsbət təcrübəsini əldə edib, belə deyək, ə, Türkiyənin modelinə əsaslanan bir şəxs Azərbaycan modeli yaratdı. Gələcək perspektivlərimiz, inkişaf İstiqamətimizi isə Türk modelinə, dolasıylə NATO modelinə götürdük. Niyə? Son müharibələrdə deyək, Kəsən əsrin son 20 ilindən bəri, son hmm. 40-50 ildə baş verən müharibələr artıq e, belə deyək, Sovet modeli silahlı mübarizəsinin effektiv olmadığını üzə çıxarır. Bu həm quru qoşunlarının fəaliyyətində həm pilotsuz aviasiyanın yaranması və tətbiqi. İndi e, diqqət eləyin, Rusiya məsələn pilotsuz vasitələrdə qızı buraxır, kosmosa raket göndərir, amma pilotsuz vasitəyə gəldikdə zəif. yerində zəif deyəndə yox səviyyəsindədir. Hı. Yəni indiyə qədər bir dənə forpostları var, bir 3-4 dənə var, amma geniş istifadə etdilər bir forpostdur. Forpostu da bunlara İsrail düzəldib verir. İsrailə pulun da verdilər ki, bizə onun zərbə versiyasında ver, İsrail vermədi. Mhm. Yəni burada ola bilsin başqa geosiyasi maraqlar və s. da var. Amma İsrail yeni şey bizə rahatlıqla verdi zərbə versiyasını. Bu tərəfdən də biz türk təcrübəsini hə. qəbul elədik. Bu tərəfdən Belarusdan operativ taktik ki raket kompleksinə yaxın bir yaylı ataş sistemləri aldı etdik. Baxmayaraq ki Belarus bunu Çinlə birgə hə. istehsal edirdi, Poloniyalardan gedir söhbət bizdə ə, idarə olunan arteriya sistemləri var. Həm İsrailin, yəni biz həm Avropadan, həm Rusiyadan, həm Türkiyədən, həm Pakistandan istədiyimiz avadanlıqlar, lazım o pulu ödədik, aldıq və uyğunlaşdırıb tətbiq etdik. Hı -hı. Əks tərəf isə kökləndiyi yalnız rus, Sovet drop, rus silahına və Sovet hərbi mübarizə üsullarına. Aradakı fərq ə, uçurum yarandı bu fərq uçurumdan ibarət oldu. Sonunda isə məlum oldu ki, artıq müəyy e, müəyyən istiqamətlərdə əldə etdiyimiz nailiyyətlərə baxmayaraq NATO-ya meyllənməliyik. Bu meyllənmədə mən artıq bu işlərdən biraz xəbərim var. Hı -hı. Artıq real fəaliyyətlər başlanıb. E, ordunun ştat strukturunda artıq Türkiyə modelinin tətbiqinə başlanılıb. Bu həm birliklərin, həm hərbi hissələrin həm də birliklərə tabe olacaq indiyə qədər adı çəkilməyən hərbi hissələrin Hı -hı. yaranmasına artıq aktiv işlər gedir. E, təbii ki, seçim hüququ olan hərbi hissələr geniş bir e, fəaliyyətlər, geniş bir vəzifələr yerinə yetirəcək e, e, hərbi hissələr bu birliklərin tabeliyində yaradılır. Bu başqa e, e, yeniliklər də var. Hı -hı elektron mübarizə vasitəsində, radio kəşfiyyat istiqamətində və s. və yalnız axır kifayət qədər ciddi yeniliklər olur, açıqlamaq istəmirəm detallarını. Hə. Bu bütün ordunun ştat strukturunu əhatə edəcək. Bizim maliyyətlərimizin e, eyni zamanda, e, yəni ştat strukturu əldə etməklə bitməz. O ştat strukturun uyğun görülən silahlarının alınması təşkilatın davam etməsi və həmin osta strukturun da bu alınan texnikaya uyğun. Məsələn, Hı -hı. aldığımız tankın ekipaçı 4 nəfər yox, 3 nəfərdirsə, deməli tank bölüyünün tərkibində ekipaçlar 3 nəfərlik olacaq. Dördüncü ustaçı doldurucu avtomatik yerin yetirildiyi üçün o ixtisar olunacaq. Nə qədər minimum sayda ekipaş cəlb olunarsa, o qədər çox tank idarə edə bilərik. Yəni az heyətlə daha çox tank idarə edə bilərik. Fikrimi çatdıra bildim, Hı -hı. düşünürəm ki. Bu eyni zamanda yeni ortaya çıxan pilotsuz sistemlərə aiddir. Ola bilsin ki, birliklər belə deyək, yaylı matəşli reaktiv sistemlərlə təchizatında dəyişikliklər olsun. Yəni ümumilikdə çox yaxşı xəbərlər gözləyirik. Bunun da altını yəqin ki, ölkəmizə gələn Pakistanın Başqərğəh rəisi ilə verilən beləcə isti bəyanatlar, onlarla müdafiə sənə, onsuz da bizim əməkdaşlıq vardı hava hücumundan müdafiə səhəsində hə. idarə olunsa. Məsələn, ola bilsin ki, yaxın illərdə biz eşidirik ki, Pakistan Azərbaycan bir müdafiə sənayisi müəssəəsi, məsələn, Ağdamda ya Füzuldə fəaliyyət göstərir. Çox mənəvi baxımdan belə kütləsə ağır olan bir hə. e, məlumat olacaq. Yanıram ki, e, digər sahələrdə də Pakistandan əldə edə biləcəyimiz həm təcrübə baxımından, həm ə, hərbi texniki amehdaşlıq baxımından ciddi bir ə, nüanslar mövcuddur. Mən ə, prezidentin mətbuat konfransına baxanda bir məqam da diqqətimi cəlb elədi. Söhbət nədən gedir? Ali Başkomandalımız orada konkret idi ki, dīdiyini ümumiləşdirsək belə çıxır ki, pis silah yoxdur, sadəcə olaraq ondan istifadə etməyə bacarığı olmalıdır. Və bu həm də Təbii ki, bəlli məsələdir ki, bu Ermənistanda olan silahların məhvili ilə bağlı olan bir söhbətdir. Eyni zamanda biz özümüz də Rusiya istehsalı olan silahlardan istifadə edirdik. Onlar da bizə, bizdə də S-300 var, onlarda da S-300 var. Bizim S-300 çox effektiv oldu. Onların S-300-ləri də biz məhv elədik. Bu həm də o demək deyildi ki, mətbuat konfransasiyasından fikirdən gəlirəm ki, biz yenə də konkret olaraq Rusiyadan silah almağa davam edəcəyik. Bu ölkə başçısının kompetensiyasına aid olan məsələdir. Təbii ki, təkliflər verilməlidir, ordunun ehtiyacları var. Hı -hı. O ehtiyacların qarşılanması üçün uyğun gələn silah və özünü təsdiqləmiş silah. Baxın, biz hər şeyi başdan tutma bir ölkədən almırıq. Po sahəsində İsrail var idisə ən üstün biz İsraildən yararlandıq. Tank sahəsində Rusiya daha üstün idisə, bizim həm də e, nəzərə almaq lazımdır əvvəlcə silahlanmamızda olan Hı -hı. silahları. Biz bir günün içində ordu silahlanmasını süpürüb atmaq mümkün deyil. Hı. Azaltmaq, dəyişmək, satmaq mümkündür. Son istifadəçi e, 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 hüququna baxmaq lazımdır silahların alınmasında. Amma birdən-birə o xətləri pendir kəsmək deyil, bıçağı qoyub kəsəsən. Hı -hı. Silahlanmanın dəyişməsi bu özü ağrılı, acılı və uzun bir prosesdir. Ekipajların hazırlanması, e, mövcud infrastruktur, məsələn, o e, digər yeni bir tanka keçərsənsə, onun atəş hazırlığını keçmək üçün direktirlisalar bütün poligonlarda yenidən qurulmalıdır. E, biz NATO e, belə deyək, hava, hava hücum vasitələrindən, pilotlu vasitələrdən Hı -hı. söhbət gedir. İstifadə edəciksə, o zaman aerodromlarımızı yenidən qurmalıyıq. F16-ların endirilməsi üçün və yaxud da F35-in endirilməsi üçün şərait eyni deyil. Hətta model belə dəyişdikdə bəlli bir dəyişikliklər olur. Bunu mütəxəssislər daha yaxşı bilir. Ümumi xətlərində mən deyirəm ki, yəni silahlanmanın dəyişdirilməsi infrastrukturun da yenidən qurulması ilə nəticələnir. Amma biz hər tərəflə əməkdaşlıq əvvəldə edirdik, indi də edəcəyik. Sadəcə inkişaf perspektivlərimiz Türkiyə doğru, doğası ilə NATO-ya doğru olacaq. Bu ümummüləhddə əldə olunan döyüş təcrübəsinin tələb etdiyi bir faktordur. Amma NATO belə deyək, istiqamətində meyllənmək ümumiyyətlə Rusiya texnikasını siləcək demək deyil. İstifadə olunan texnikalar onun ehtiyat hissəsinə tələbat yaranarsa, biz onu Rusiyadan ala bilərik. Eyni zamanda yeni bir şey, yeni bir model ortaya çıxarsa, biz onu gedərik, məsələn, Pakistandan alırız. Yəni e, burada bir mənalı olaraq burdan keçdik o tərəfə deyil. İnkişaf istiqamətimiz NATOdur. Amma əməkdaşlığımız e, texniki, sah hərbi-texniki sahədə davam edəcək. Qarabağ istiqamətində hərbi-siyasi aspektlərə də toxunuldu və məs verilən sualların birində belə bir məqam var idi ki, belə iddialar səslənir ki, məs Qarabağda Ermənlərin hərbi hərbi deməyim, silahlı birləşmələri nə qədər ki var. Orda vəziyyət heç də sakit olmayacaq. Düzdür, konkret olaraq prezidentimiz dedi ki, müharibə bitib, bu barədə artıq danışmırıq. Amma hər bir halda həqiqətən biz bilirik ki, orada istisna olunmur ki, onların silahlı birləşmələri var. Bu istiqamətdə bizim hazır addımlarımız ola bilər. Ümumiyyətlə belə irəli baxanda analiz edib nələri görmək mümkündür. Bilirsizmi, biz ora sülh məramları gətirdilər və o bəyana Azərbaycan ərazisidir mi, bu Qara Qabağ. Qara Bağa sülh məramlı var. Kim icazə verir bu daxil olmağını? Biz, Azərbaycan. Deməli bu sülh məramlılar Azərbaycanla daha sıx işləməlidilər. Orda mülki halını demirəm. Qaytarılar, doğru razlaşma var, bəlli bir sayı var prezident təsəssəsləndirib. E, bəzi siqnallar var ki, ora insanların qayıtması üçün ciddi bir təbliğat da gedir. Hı -hı. İnsanlar erməni vətəndaş anlamalıdır ki, Azərbaycan tez-gec orada öz legit hakimiyyətini quracaq. Bu ola bilər 1 il sonra, 2 il sonra müddət demək istəmirəm, amma qurulacaq. Burada vacib olan nədir? Sülh məramlılar nədənsə hər gün Qarabağ-a gətirdikləri erməni vətəndaş sayını açıqlayır. Gözəl. Çıxanları niyə açıqlamırsınız? 11 min özləri səsləndirirdilər. 1 bəlkə də 1 ay öncə 51 minə yaxınlaşanda rəqəm 11 minin geri qaytdığını açıqlayırdılar. Hı hı. Yəni gəldilər, gördülər, işıq yox, qaz yox, iş yox, güc yox. O yardım aldılar. Nə bilim, yorğan, döşək, nəsə yatacaq, yeyəcək, içəcək, bir az da puldan, paradan aldılar. Baxtdılar ki, daha bir şey gəlmir arxası. Hə ayda bir dəfə rus bunlara yeşikdə yardım, yemək verəcək dəyimiz. Ana yardım alıb getdilər. Bu 11 min indiyə qədər ruslar tərəfindən Surməramlar tərəfindən açıqlanmayıb bu bir. İkinci, bəyanatın 4-cü bəndində yazılmışdı ki, rus sərməramların əraziyə daxil olması ilə paralel həmin silahlı birləşmələr oradan çıxarılır. Qardaş, artıq 4-cü ay Noyabr olmadı, dekabr, yanvar, fevral, mart 4 ay tamam olur. 5 gündən sonra. Bu 4 ay ərzində bir dəfə bir erməni silahlısının ərazidən çıxarılmasına aid uru sözə belə rast gəlmədik sühməramların bəyanatında. Nə vizual görüntüsün gördük onların çıxarılması. Nə onlardan yığılan silahları gördük. Nə yığılan sursatları gördük. Nə bu insanların say belə bir statistikasını gördük. Neçə silahlı çıxartdınsam bura 2000-ə yaxın əskər gətirməsən, hər əskər ayda 5 dənə erməni çıxartsaydı, bu 10 min nəfər eliyərdi. Heç olmasa onun göstər 10 nəfər erməni göstər ki, silahlı çıxartdın. Bu işlər görülmür. Bunu həqiqətin gözünə dik baxmaq lazımdır. Bu sülh məramlarının bu istiqamətdə fəaliyyətləri qeyri-qənaətbəxşdir. Bunu belə deyək, ölkə prezidentləri digərləri də səsləndiriblər. Mən də bir daha öz Hı -hı fikirimi deyirəm ki, bu e, fəaliyyətlərin bu hissəsi heç bir halda bizi Azərbaycan tərəfi olaraq qane etmir və edə də bilməz. Digər tərəfdən, özlərinə aid olmayan bəzi fəaliyyətlərə girişirlər. Lazım deyil. Tikinti, inşaat Azərbaycanın gücü, imkanı, potensialı çatar ki, kimliyindən asılı olmayaraq, milliyyətindən asılı olmayaraq hər bir vətəndaşına yaşayış üçün normal şərait yaratsın. Hər 2 aydan bir Erməni hər ay ən azı 2 dəfə Erməni mətbuatı Xocalı aeroportu açılacaq. Hı -hı. Həm də onlar Xocalı demir. Ona bilirsə Stepanakert deyildilər, əslində də Xankəndidir. Niyə Xocalı adını çəkməkdən diksinirlər ki? Niyə diksinirlərsi? Elədigiz aməllər idi, bunu əvvəzlən düşünəcəksiniz. O aeroport o vaxt açılacaq ki, orada Azərbaycanın gömrüyü, sərhəddi, administratsiyası Təhlükəsizlik, rəhbərlik hamısı Azərbaycan tərəfindən təmin olunacaq, o vaxt açılacaq. Yəni proseslərə ayıq gözlə baxmaq lazımdır. Bunu Chicago konvensiyası da belə tələb eləyir, beynəlxalq aviasiya təşkilatında tələb belədir. Əgər belə olmasaydı, o sək, 9 il qabaq tikilən o hava limanı bir gün Sarkisyanı daşıyardı da bir iksirnişin olacaxdın deyirdi. Nöldə heç ona toxunmur, yeri gəlmişsən. Hər şeydən danışır. Niyə ikisərinə şön olmadı, o məsələyə heç toxunmur. Yəni reallıqlara baxmaq lazımdır. Yaxşıya, yaxşı, pisə pis demək lazımdır. Sülh məramlı Kəlbəcər, Ağdam, Laçın azad olunmasında fəaliyyətlərinə bir şey demirəm. Amma bu tərəfdən müqavilədə yazılanları ortaya qoymaq üçün sənəd lazımdır, bəyanat lazımdır, rəsmi mövqe lazımdır. Bunları biz görmürük. Ümumilikdə isə başqa yolu da yoxdur. Görəcəyik. Zaten amma biraz ola bilsin ki müddət baxımından e, ləngimələr olacaq. Bu da ləngimələrin qarşısını almaq üçün həmin sülh məramları əlindən gələni eləməlidirlər ki onlara qarşı olan etimat kreditini doğrula bilsinlər. Bəs e, məhz həmin o ərazilərdə Ermənlərin fərqləmə silahlı ya silahsız olması eyni zamanda bizim əraziləri minalardan təmizlənməyimizə təmizəməyimizə mənalı olmur. Mən istisna etmirəm ki, hansısa bir təxribatçı biz tə, təmizlədiyimiz ərazini yenidən gəlib minə. Birin də olsa, əsə olmasa basıra belsin. Mümkündür, bu istisna olunmur. İndi Azərbaycan Ermənistanın son zamanlar özünü hər yerdə belə deyək, tirajladığı əsas məsələ Azərbaycan tərəfinə göndərdiyi silahlı o terrorçuları hərbi əsir kimi qələmə verib geri çıxartmaqdır. Lakin bu alınmayacaq. Həmin o terrorçuların artıq ifadələri var. İstintaq gedir. Hansı tarixdə, Hı. hardan, Şiraqdan necə keçiblər? Noyabrın 26-sı, 20-sindən sonra. Hı. Bəzi məlumatlarda 26-sı da gedirdi. Ola bilsin ki, iki partiya olur. Hı. Bunu da istisna eləmirəm. O terrorçular orada gəlib e, 60 nəfərlə Azərbaycan ordusunu oradan çıxarası değildirlər ki, onların ora gəlməsində məqsəd Sadəcə Azərbaycan əskərinə, vәlkilə də mülki əhalisinə, necə ki, gəldikləri ilk günlərdə oldu, bir nəfər azərsin, digərlər də hərbi çılarımız zədələnir. Onların gəlməsinin məqsəd təxribat törətmək, məminə qoymaq, hansısa belə deyək, e, bölməyə ziyanlar vermək, ümumiyyətlə ziyan vermək, şəxsi heyətimizi xəsarət yetirmək. Bundan ibarətdir. 60 nəfər durub Azərbaycan ordusunu o boyda Qarabağda ona qarşı savaşacaq ad edirlər. Amma ağlarını itiriblərsə, savaşanlar da tapılsın. Biz də elə onu arzulayırıq ki, məsələ çox da uzanmasın sonra. Yumruq yeyib eşədiksin onda hər bir halda. <laughs> mən minnətdaram Sədar bəy. Çox sağ olun. Sağ olun. Uğurlar. Qəşəng bir latın zəb məsəli var. Civis passem, parabellum. Sür istəyirsənsə müharibəyə hazır olmalısan. Ölkə prezidentinin keçirdiyi həmin o mətbuat konfransında mən bir daha bunun şahidi oldum ki, həqiqətən də Azərbaycan ordusu Qalib gələnlər sonra belə yenə də döyüşə, müharibəyə hazır vəziyyətdə olacaq. Və biz qısa bir müddət ərzində tam yeni, çox müasir və güclü bir ordu yaratmaq istiqamətində addımlayırıq. Bu bizə çox heç istəməzdim ki, həqiqətən də bizə yenə də müharibə eləmək lazım gəlsin, amma əla vatandaşların dediyi kimi sür istəyirsənsə müharibəyə hazır olmalısan. Biz də hazırlaşıq. Salamat qalın. Əsas odur.